Maaşın şovda müğənni Aysun İsmailova ilə reper qurdun səmimi görüntüləri müzakirələrə səbəb olub. Big Az xəbər verir ki, sosial şəbəkədə də səs-küy yaradan bu cütlüyün sevgili olduğu iddia edilib. Maraqlısı isə odur ki, şovdan əvvəl qurd və Aysun heç bir yerdə birlikdə görünməyib. Hətta sosial şəbəkədə də birlikdə paylaşımlar etməyib. Söz söhbətə Aysun maşında son qoyub. O qurdla sevgili yox, ailə dostu olduqlarını söyləyib. Bir neçə gün əvvəl isə reper ifaçıya gül dəstəsi apararaq ona şovda dəstək olduğunu vurğulayıb. Aysun sevgili iddialarını rədd etsə də qurdun reaksiyası fərqli olub. O müğənnini öpən yerdə şəkil yayımlayaraq heç kim gələcək indidən deyə bilməz. Amma hal-hazırda olan status sadəcə dostluqdur. Bu dilləri isə ona olan dəstəyimin nümunəsidir. Yazaraq hisslərini büruzə verib. Qeyd edək ki, qurd həyat yoldaşından boşanıb. Cütlüyün iki övladı var.